Abbasoverin Səxavətoğlu. 17 İyun 1993-cü ildə Şamaxı rayon Çarxan kəndində anadan olur. 1999-cu ildə ilk təhsilə Bakı Nərlaldısay məktəbində başlayır. 2010-cu ildə məktəbi bitirir və Bakı Dövlət Kollecinə daxil olur. 2013-cü ildə təhsilini yarımçıq qoyub hərbi xidmətə gedir. 2013-2015-ci illər Füzulinin en sayılı hərbi hissəsində xidmət keçir. 27 sentyabr 2020-ci ildə ikinci Qarabağ müharibəsi başlayanda bütün ləyaqətli gənclər kimi o da könüllü cəbhəyə yollanır. Noyabrın 8-də döyüş zamanı ağır yaralanır və Füzuli rayon xəstəxanasında əməliyyat olur. Sonra onu Ağcabədi rayon xəstəxanasına, oradan da Bakıya aparırlar. 10 gün komada qaldıqdan sonra noyabrın 22-sində şəhadətə qovuşur. Vətən uğrunda döyüşlərdə göstərdiyi igidliyə görə Vətən uğrunda Füzulinin və Suqovuşağının azad olunmasına görə medalları ilə təltif olunur. Şamaxı Şəhidlər Xiyabanında dəfn olunur. Məkanı cənnət olsun şəhidimizin.